We'll be right back.
Rəssam Fəxrəddin Qəhrəmanov akvarel üzərində öz məharətini göstərdi və özünün canlı yayımdan öz düşüncəsi ilə bir akvarel əsəri ortaya qoydu. Bu, bizim Xəzərin Dalğaları festivalı çərçivəsində təşkil olunmuş ikinci tədbirimizdir. Nəzər çatdırırıq ki, tədbirə Mədəniyyət Nazirliyi, Dövlət Rəsm Qalereyası, Xətai Sənət Mərkəzi və Dünya Akvarelistlər Birliyinin Bakı nümayəndəliyinin bizə dəstəyi ilə baş tutdu. Düşünürəm ki, bu silsilə tədbirlər akvarel janrının inkişafına böyük dəstək vermiş olacaqdır. Bu bizim üçün daha sevindiricidir. Bizim gələn dəfəki qonağımız İlham Məhərrəmoğlu olacaqdır. O da öz akvarel janrında öz məharətini ortaya qoymuş olacaqdır. İndi Fəxrəddin müəllim özünün sözlərini işlədiyi fəaliyyətdə desin. Çox vaxt rəssamlar əssam danışan yox, işləyən olurlar. Fəxrəddin müəllim məlum olduğu üçün nəsə fikirlərini çatdıracaq. Əsərdə, əsər haqqında, akvarel haqqında fikirlərini bizimlə bölüşəcək. Mən bir şey deyə bilərdim ki, sulu boyada, sulu boya qrifadır. Yəni, hər zaman sulu boya işlədiyin zaman bədən hissdən işləyirsən sulu boyanı yəni. Naturmat olsa, məsələn, keçən dəfələrin illərdə aydın məsələdir ki, mən burada masterclass naturadan, canlı naturadan portret elədim. İndi xəyaldan canlandırdım, canlı mənzərə işlədim yəni. Xəyalda sulu boyadır yəni bu. Günün hər hansı bir günü bu yəni. Nəzər çatdırır ki, bu Fəxrəddin müəllimin öz ana torpağı olan Şahlıq rayonunun ana torpağı olan Şahlıq rayonunda yerləşən Nəhəcir dağının mənzərəsidir. Rəssam öz xəyalında dağları bir də bizə də göstərmiş oldu. Sağ olun diqqətinizə görə. Yəqin ki, bizim akvarel master klaslarımız davam edəcək. Şəkürlər. Sağ olun.